Herkese salam. Bugünkü mövzumuz the participle, yəni fiili sifətdir. İngilis dilində iki cür fiili sifət var. İndiki zaman fiili sifəti, yəni the present participle, biz ona P1 deyirik. Və keçmiş zaman fiili sifəti the past participle, yəni P2. İndiki zaman fiili sifəti fiilin qarşısından to, yəni mug, match, şəkildisi atılmaqla və fiilin sonuna ing artırılmaqla düzəlir. Bu iki sözə diqqət edin. To atılır, ing artırılır. Məsələn, to come, gəlmək, coming, gələn. To run, qaçmaq, running, qaçan. Keçmiş zaman fiili sifət formasını düzəldərkən, fiillər iki yerə ayrılır. Qaydalı fiillərə və qaydasız fiillərə. Qaydalı fiillərə ed əlavə olunur. To ask, soruşma, asked, soruşulmuş. Qaydasız fiillər kökdən dəyişir. Break, sındırmaq, broken, sınmış. İndi isə gəlin baxaq, indiki zaman fiili sifəti harda istifadə olunur. Birinci, davam edici zamanların düzəlməsində. Biz bilirik ki, davam edici zaman düsturu to be plus ing-dir. İkinci, zərf funksiyasında istifadə olunur və bu zaman tez-tez while və when bağlayıcılarından istifadə olunur. Deməli, while və when bağlayıcısından sonra istifadə olunan ing-li söz fiili sifətdir. Üçüncü, həm isimdən əvvəl, həm də isimdən sonra işlənə bilir. Məsələn, He stood at the window and looked at the playing children. O, pəncərənin yanında dayandı və oynayan uşaqlara baxdı. The playing children, the children playing kimi də istifadə oluna bilər. Dördüncü, cümlənin əvvəlində. Xatırlayırsınızsa, cümlənin əvvəlində gerund da işlənə bilirdi. Bəs ing-li söz nə zaman gerund olur, nə zaman fiil sifət olur? Deməli, ing-li söz cümlənin əvvəlində gələrsə, həmin cümlədə mübtədə axtarın. Əgər mübtədanı tapa bilsəz, bu fiil sifətdir. Mübtədə tapa bilməsəz, o zaman ing-li söz gerund olacaq. Məsələn, Reading English books you enlarge your vocabulary. İngilis dili kitabları oxuyaraq siz lüğətinizi, söz ehtiyatınızı genişləndirirsiniz. Gəlin baxaq bu cümlədə mübtədə varmı? Bəli var, you. Deməli, reading nə oldu? Fiili sifət. İkinci nümunə. Reading English books enlarges your vocabulary. İngiliscə kitablar oxumaq sizin söz ehtiyatınızı genişləndirir. Bəs bu cümlədə mübtədə varmı? Xeyr, yoxdur. Deməli, reading fiili sifət deyil, gerunddur. Beşinci. Tərzi hərəkət zərfi funksiyasında işlənir. Və sonuncu, complex object, yəni mürəkkəb tamamlıq tərkibində gördüyünüz ing-lər fiili sifət kimi qəbul olunur. İndi isə baxaq, keçmiş zaman fiili sifəti nə zaman istifadə olunur? Birinci, bitmiş zamanların düzəlməsində düsturumuz have, has, had, plus P2-dir. İkinci, məçhul növün düzəlməsində düsturumuz to be plus P2-dir. Və sonuncu, həm isimdən əvvəl, həm də isimdən sonra işlənə bilər. Və gələk ing ilə bağlı son slaydımıza. Əvvəlki slaydlarda biz ing-li sözün nə zaman gerund, nə zaman fiili sifət olduğuna baxdıq. İndi isə gəlin görə ing-li söz nə zaman isim kimi istifadə olunur. Birinci, ing-li söz article ilə işlənərsə, bu zaman o nə gerunddur, nə fiili sifət. O olacaq nə isim. Məsələn, the building, a painting, the drawing. İkinci, ing-li söz cəmlənərsə, bu zaman isim olar. Məsələn, buildings, paintings, drawings, feelings. Üçüncü,
Yiyəli əvəzliklərindən və yiyəli halında olan isimdən sonra işlənir və cəmlənir. Bu sözə diqqət edin, cəmlənir sözünə. Çünki gerundda yiyəli əvəzliklərindən və yiyəli halında olan isimdən sonra işlənirdi, amma cəmlənmirdi. İsim isə cəmlənir. Və sonuncu, sifətdən sonra işlənir. Deməli, sifətdən sonra işlənən ayıncili söz isimdir. Məsələn, a new building, a famous painting, a painful feeling. Ayıncilərlə bağlı bu qədər. Ümid edirəm ki, qaranlıq qalan bir şey olmadı. İndi isə bu baxdıqlarımızı testlərlə möhkəmləndirək. Birinci test. Birinci testin birinci cümləsində sözünü plus ing istifadə olunmuşdur. For communicating, gördüyünüz kimi altından xətt çəkmişəm orada. Deməli, sözünüdən sonra işlənən ing demişdik. Nədir? Gerunddur. İkinci cümlədə yenə sözünü var. On inventing, deməli, bu da gerunddur. Üçüncü cümlədə while plus ing istifadə olunmuşdur. Xatırlayırsınızsa demişdik ki, while və when-dən sonra işlənən ing feili sifətdir. Dördüncü cümlədə imagine feili işlənibdir, təsəvvür etmək, hansı ki, özündən sonra həmişə gerund tələb edir. Və beşinci, sonuncu cümlədə z artiklı ilə ing işlənmişdir, hansı ki, bu olur nə gerund, nə feili sifət, artikl ilə istifadə olunan ing nə olmalıydı? İsim olmalıydı. Keçək növbəti testə. Deməli, birinci cümlədə notice feili verilib, hansı ki, bu mürəkkəb tamamlıqdır və mürəkkəb tamamlıq tərkibində istifadə olunan ing olurdu feili sifət. İkinci cümlədə deny, danmaq sözü var, hansı ki, özündən sonra həmişə gerund tələb edir. Üçüncü cümlədə ing-li sözün əvvəlində sözün işlənmişdir, of helping. Sözündən sonra gələn ing həmişə gerunddur. Dördüncü cümlədə z artiklı ilə işlənib ing, deməli, isimdir. Beşinci cümlədə sözünü plus ing istifadə olunmuşdur, hansı ki, gerunddur, çünki sözünü ilə işlənən ing-lər həmişə gerunddur. Cavabımız oldu 2, 3, 5. Növbəti testimiz. Birinci cümlədə sözünü plus ing, of having işlənibdir, deməli, gerunddur. ing ilə başlayan cümlədə mübtədə varsa, deməli, həmin cümlə feili sifətdir demişdik. İkinci cümləyə baxaq. Cümlə başlamışdı ing-li sözlə, yəni being. Və həmin cümlədə mübtədə var. Grandmother, altdan xətt çəkmişəm. Deməli, bu nə oldu? Feili sifət. Üçüncü cümləyə baxın. Üçüncü cümlədə yenə cümləmiz ing ilə başlayıbdır. Lakin orada heç bir mübtədə yoxdur. Buna görə də üçüncü cümlədəki ing gerund hesab olunur. Dördüncü cümlədə əvəzlik plus ing işlənibdir. Əvəzlikdən sonra gələn ing isim hesab olunur. Beşinci cümlədə enjoy feil işlənibdir, hansı ki, özündən sonra həmişə və həmişə gerund tələb edir. Cavabımız 1, 3, 5. Keçək növbəti testə. Birinci cümləyə baxın. ING ilə başlayan cümlə verilibdir və həmin cümlədə mübtədə he var. Deməli, birinci cümlədəki ING-li söz feili sifətdir. İkinci cümlədə ING ilə başlayıbdır, lakin o cümlədə mübtədə yoxdur. Deməli, ikinci cümlədəki ING-li söz gerunddur. Üçüncü cümlədə birinci tərəfdə artikl ilə ING verilibdir, the raising. Deməli, isimdir, amma ikinci tərəfdə sözünü plus ing of helping işlənibdir, deməli, gerunddur. Dördüncü cümlədə sözünü plus ing
for coming işlənibdir. Deməli, gerunddur. Və sonuncu, 5-ci cümlədə mind feil işlənibdir. Etiraz etmə sözü. Hansı ki, özündən sonra həmişə gerund tələb edir. Cavabımız 2, 3, 4, 5. 5-ci test. 1-ci cümlədə miss feil işlənibdir. Hansı ki, özündən sonra həmişə gerund tələb edir. 2-ci cümlədə dislike feil işlənibdir. Hansı ki, özündən sonra həmişə gerund tələb edir. 3-cü cümlədə ing ilə başlayan cümlə verilibdir və hansı ki, həmin cümlədə mübtəda yoxdur. Mübtəda yoxdursa, həmin cümlə gerund hesabı olunur. 4-cü cümlə də ing ilə başlayır, lakin həmin cümlədə mübtəda var. Axtan xətəmişəm, Naxçıvan sözüdür. Deməli, 4-cü cümlədə ing-li söz feili sifətdir. 5-ci cümlədə this, yəni əvəzli plus ing verilibdir. Deməli, isimdir. Cavabımız 1, 2, 3. 6-cı test. 1-ci cümlədə ing ilə başlayan söz var. Gəlin həmin cümlədə mübtəda axtaraq. Mübtəda var, she. Deməli, ing feili sifətdir. 2-ci cümlədə z artikulu ilə ing verilibdir. Z ilə işlənən ing-lər olur isim. 3-cü cümlədə sözönü plus ing işlənibdir. Deməli, gerunddur. 4-cü cümlədə involve feil işlənibdir. Hansı ki, özündən sonra həmişə gerund tələb edir. 5-ci cümlədə delay feili işlənibdir. Hansı ki, özündən sonra həmişə gerund tələb edir. Cavabımız 3, 4, 5. Keçək 7-ci testdə. 1-ci cümlədə practice fail işlənibdir. Hansı ki, özündən sonra həmişə gerund tələb edir. 2-ci cümlədə when plus ing işlənibdir. Biz demişdik ki, when və while-dan sonra işlənən ing feili sifətdir. Lakin digər tərəfdə əvəzlik plus ing işlənibdir, hansı ki, isimdir. 3-cü cümlədə sözünü plus ing işlənibdir, deməli, gerunddur. 4-cü cümləmiz ing ilə başlayır və həmin cümlədə mübtəda var, Baku. Deməli, 4-cü cümlədəki ing-li söz feili sifətdir. 5-ci cümləmiz də ing ilə başlayır, lakin həmin cümlədə mübtəda olmadığına görə bu gerund hesab olunur. Cavabımız 1, 3, 5. Keçək 8-ci testdə. 1-ci cümlədə admit feil işlənibdir, hansı ki, özündən sonra həmişə gerund tələb edir. 2-ci cümlədə deny feil işlənibdir. Hansı ki, özündən sonra həmişə gerund tələb edir. 3-cü cümləmiz ing ilə başlayır və həmin cümlədə mübtədamız var, they. Deməli, 3-cü cümlədəki ing-li söz feili sifətdir. 4-cü cümlədə əvəzlik plus ing işlənibdir, deməli, isimdir. 5-ci cümlədə risk feil işlənibdir, hansı ki, özündən sonra həmişə gerund tələb edir. Cavabımız 1, 2, 5. Keçək 9-cu testdə. 1-ci cümlədə give up feil işlənibdir, hansı ki, özündən sonra həmişə gerund tələb edir. 2-ci cümləmiz ing ilə başlayır və həmin cümlədə mübtədə var the brain. Deməli, 2-ci cümlədəki ing-li söz feili sifət hesab olunur. 3-cü cümlədə put off feil işlənibdir, təxirə salmaq. Hansı ki, özündən sonra həmişə gerund tələb edir. 4-cü cümlədə start feil işlənibdir. Bu feil də həmişə özündən sonra gerund tələb edir. 5-ci cümlədə isə article plus ing var. Article ilə işlənən ing isim hesab olunur. Cavab 1, 3, 4. Keçək 10-cu və sonuncu testimizə. 1-ci cümləmiz ing ilə başlayır və həmin cümlədə mübtəda he var. Deməli, 1-ci cümlədəki ing-li söz feili sifətdir. 2-ci cümlədə əvəzli plus ing işlənmişdir, deməli, isimdir.
Üçüncü cümləmiz də ing ilə başlayır, lakin həmin cümlədə mübtədə olmadığına görə bu cümlədəki ing-li söz gerund hesab olunur. Dördüncü cümlədə sözünü plus ing işlənibdir, deməli gerunddur. Digər tərəfdə artikel plus ing işlənibdir, bu isimdir. Beşinci cümlədə əvəzli plus ing işlənibdir, deməli isimdir. Cavabımız 3, 4, 5. Diqqətiniz üçün çox sağ olun. ING ilə bağlı bu qədər.